Niderland hökuməti Milad və Yeni il tətillərində partlayıcı oyuncaqların, fişəklərin istifadəsinə qadağa qoyub. Xarici kütləvi informasiyaları yazır ki, qadağa COVID-19 ilə mübarizə aparan həkimlərin və tibbi xidmətlilərin yükünü azaltmaq ehtiyacından qaynaqlanır. Belə ki, pandemiya səbəbindən səhiyyə sisteminin fəaliyyəti onsuz da artıb və bayram günlərində xəstəxanalara adi haldan 3 dəfə çox müraciət daxil olur. Travmalar əsasən pirotexniki vasitələrdən uğursuz istifadə nəticəsində yaranır. Qanun pozuntusuna yol verənlər 100 avro, 201 manat cərimə ediləcək yaxud cinayət məsuliyyətinə cəlb olunacaqlar.